Peyğəmbər belə olsan, özün gəlib çatdığın əminliyi evladına belə ötürənməzsən. Məsələn, Nuh Peyğəmbər ötürə bilmədi evladını. Yaqub Peyğəmbər o qədər oğlanlarına ötürə bilmədi. 2 oğlundan başqa. Cinayətkar oldular. Pis mi tərbiyə görmüşlər? Yox, yaxşı tərbiyə görmüşlər. Amma ötürmək olmur. Çünki bu individualdır. Onlar da gərək çox böyük peşmançılıq yaşayaydılar qardaşları Yusifə qarşı. O zülmü eləyəydilər. Uzun illər onun ürəklərində daşıyaydılar. Sonra çox pərt olaydılar. Yusifin ehtişamını görəydilər. Allahın onu nə qədər lütfləndirdiyini görəydilər. Çox peşman olaydılar. Ondan sonra gələydilər. Olan ki, biraz uzun idi. Yenə də individualdır da, bu fərdidir. Hər kəsi Allah bir yolla aparır və sənə verdiyi dəlil başqasına dəlil olmayacaq. Mən indi məsələn öz dəlilimi dedim də, birdən ürəyim əridi orada ki, dedim, bunu kimsə yaxşı adamdır. Mən ona inanmasaydım bu müəllifə, oxumaz. Ondan sonra mən məsələ, ümumiyyətlə, biraz ondan əvvəl də elə idi məndə, oxuduğum müəlliflərdə həmişə sətirlərin arasında adamın ürəyini oxuyuram. Sonra maraqlanıb bioqrafiyasını oxuyurdum həmişə adamların. Ki, bu müəllif kimdir, necə yaşayıb? İndi bizim bəzi müəlliflərimiz deyir ki, müəllifə baxma, onun əsərinə bax. Bunlar başa düşmürlər ki, sənin ağzından çıxan hər bir söz sənin bütün bioqrafiyanın izini daşıyır. İnandırıcı olmalıdır. Təkcə özünün də yox, valideynlərimin belə izini daşıyır. İndi nanotexnologiyalar var da, sən məsəl üçün əlvi toxundurmuşsan hansısa bir maddəyə 2 ay əvvəl, sən demək sabunla da yuyulmurmuş, təsbit eləmək mümkündür. Sənin yaşadıqların ki var, sənin ata-babalarının yaşadıqları ki var, onlar sənin sözlərində iz buraxır. Həssas qəlblər onu bilir. Ona görə məsələn, mən bir müəllifi uzun illər oxuyardım. Bir 10 il Tolstoy oxudum məsələn. Onun bütün səhvləri, bioqrafiyası qoxluya-qoxluya oxuyurdum. Sonra o metodika ilə Quranı da qoxluya-qoxluya oxumağa başladım və məndə biraz fərqli oldu. Mən həm də bütün şərqin digər dinlərinin müqəddəs kitablarını da oxumağa başladım. Ona görə bəziləri qızır deyir, bu Buddadan, Konfutsudan sitat gətirir. Bəli, mən Allahın lütfünün başqa ölkələrdəki təzahürlərini də eləcə qoxluya-qoxluya